Salam, sizlere unutulmuş tarix Asur kanalında hoş gördük. Bir neçə bölüm T səsinin Y səsinə çevrilməsi ilə bağlı danışmaq istəyirəm. Bildiyimiz kimi, ön türk dilində bəzi sözlərdəki T səsi Oğuz türkcəsinə yılaşaraq keçmişdi. Və bunlardan da birini bugünü danışmaq istəyirəm. Bildiyimiz kimi, mən əvvəlki bölümlərdə ayya kökündən, uyu kökündən yad sözünün formalaşdığını qeyd etmişəm. Yat, yatmaq. Və bir də bunun fonetik bənzəri olan oyan sözü var. Necə olur? Həmi yat sözü var, həmi oyan sözü var. Yat sözünün etimoloji təhlilinə baxası olsa, onun ayyə və uyu kökü ilə bağlı olduğunu görürük. Uy sözü ön türk dilində, əski türk dilində və günümüz türk dilində də var. Uymaq, uyumaq. Uyumaq sözü yatmanı və ya bihal olmanı ifadə edən bir sözdür. Və onun saati sağa keçən kökündən yu sözü uyumaq sözünün ziddi kimi formalaşan bir sözdür. Yu. Yu günümüzdə yalnız əlin, ayağın yuyulmasını nəzərdə tutur. Lakin o, hərfi mənada canlanmanı ifadə edən bir söz olmuşdur. Və uy sözünün saati sağa keçən kökü olan yu kökündən yat sözü əslində uyumanın xarakterini açan sözdür. Və biz həmçinin bir də qeyd etdiyimiz kimi oyan sözünün olduğunu görürük. Necə olur ki, uy sözü uyumanı ifadə edir və oy sözündən isə biz oyanmaq sözünün olduğunu görürük. Burada hansısa bir təzad var mı? Bəli, burada bir təzad var. Çünki oyan sözü y səsi ilə bağlı deyil, oyan sözü at kökü ilə bağlıdır. Bizim dilimizdə at, atmaq sözü var və onun saati sağa keçən ta kökündən dart sözü var. Və biz at sözündən atan sözünün formalaşdığını görürük. Bu atılmanı, atılqanlığı ifadə edən bir söz olmuşdu. Və daha sonra buradakı t səsi yılaşaraq oyan sözünə çevrilmişdi. Yəni dolayısıyla oyan sözü uyu kökü ilə, uyumaq, yatmaq söz kökü ilə bağlı deyil. Ayılmaq, oyanmaq sözü at kökü ilə bağlıdır. Atılmaq, tının yılaşması ilə oyanmaq. Mən Rəşad Tahiroğlu, unudulmuş tarixinizi ilə sizinlə. Görüşmək ümidiyim.